Azərbaycan Respublikasında dövlət strukturlarının əhalinin sağlamlığının qorunması, digər sahələr üzrə xidməti fəaliyyətin təşkili istiqamətində səfərbər olunduğu bir vaxtda bəzi vəzifəli şəxslərin mövcud vəziyyətdən öz maraqları naminə istifadə edərək vətəndaşların və dövlətin qanunla qorunan mənafelərinə zərər vuran, hakimiyyət orqanlarının işinə kölgə salan hüquqa zidd əməllərə yol vermələrinə dair məlumatlar əsasında araşdırma tədbirləri davam etdirilməkdədir. Toplanılan materiallar üzrə İmişli rayon icra hakimiyyətinin başçısı William Aciyevin icra hakimiyyətinin sərəncamında olan vəsait saitlərin sosial yardım adı altında bir hissəsini ələ keçirilməsini, eləcə də ölkə ərazisində xüsusi karantin rejiminin tələblərinin pozulması ilə sərbəst hərəkət etmək üçün bəzi vətəndaşlara saxta araçların verilməsini tapşırmasına, vəzifə səlahiyyətlərindən sui-istifadə etməklə mənimsənilən pul vəsaitlərini sahibliyində olan yaşayış evində qəbul etdiyinə əsaslı şübhələr müəyyən olunub. Yazın bana bu daha 5.000. Bu 5.600. 5.600 değil. Bu da 73.000. 73.600 o zaman. Bu da bu neydi mi? Sen o zaman da böyle de bir 3.000 götür. Ne bu kasın? Ne gördün? Bir bu kasın. Sen gelen hafta götürecekler biz oradan şey. Nerede? Bu da ne kadar? O ne değil. Aslında bu şey. O değil. Bu da 3.000 2020-ci il mayın 5-də məhkəmənin qərarı əsasında Dövlət Təhlükəsizliyi Xidməti tərəfindən William Aciyevin xidməti və yaşadığı ünvanlarda əməliyyat istintaq tədbirləri həyata keçirilib. Müvafiq ünvanlarda keçirilən baxış zamanı William Aciyevin rayon icra hakimiyyətinin baş mühasibi Cəmil Musayev və başqaları vasitəsilə qəbul etdiyi pul vəsaitlərinin məbləğlərinə dair müxtəlif qeydlər, habelə ayrı-ayrı valyutalarda xüsusi qaydada qablaşdırılaraq saxlanılan pul vəsaitləri, iş üzrə əhəmiyyət kəsb edən digər sənədlər və maddi sübutlar aşkar edilərək götürülüb. İstintaq araşdırmaları zamanı sosial məişət şəraitinin aşağı olması ilə bağlı mənzil növbəsində olan şəxslərə İmişli şəhərində dövlət büdcəsi vəsaiti hesabına inşa edilən çox mənzilli yaşayış binasında növbəli qaydada verilməli olan mənzillərin William Aciyev tərəfindən rüşvət müqabilində qanuna zidd verilməsinə əsaslı şübhələr müəyyən edilib. William müəllim tapşırıq vermişdi, hər otağı 10.000 manat, bir otağı 10.000 manat, iki otağı 20.000 manat, üç otağı 30.000 manat. Və buna baxmayaraq biz insanlarla görüşürdük, ev istəyən olurdu, ev növbəsində olurdu, neçə evləri alıb bilmirdi. Və onlardan mən vəziyyətlərim bilən müəllimə gəlib danışırdım, o isə deyir ki, yox, olmaz. Sonra mən vaxtdan sonra həmin vətəndaşlar yeni müraciət edərək müxtəlif məbləğlərdə bir otaqlı ev, iki otaqlı ev, üç otaqlı ev, 3.000, 5.000, 4.000, 10.000, 12.000 belə vəsaitlər təqdim olunurdu mənə. Mən də dərhal onu aparıb William müəllimin xidməti iş otağında təqdim edirdim. Mənə də iki otaqlı mənzilin verilməsinə razılıq verildi. Mən, sonra mənə bildirildi ki, Cəmilə əlaqə saxlayım və mən də Cəmilə 5 ay ərzində 10.000 manat ödədim. İki nəfər vətəndaşın da mənzil almaq üçün pullarını mən Cəmilə dedikdən sonra vətəndaşlar aparıb Cəmilə vermişdilər üç otaqlılar üçün və həmin verdikdən sonra onların adına mənzil kirayə müqavilələri yazılmışdı. Bilya müəllimin tapşırığı ilə biz həmin mənzilləri pulları alındıqdan sonra sosial kirayə müqaviləsi ilə pulları alındıqdan sonra vətəndaşlara təqdim edirdik. Eyni zamanda işsiz və az təminatlı vətəndaşların ictimai işlərə cəlb edilərək aylıq qazanc əldə edə bilməkləri üçün 140 ədəd əmək haqqı kartına köçürülən məbləğlərin William Aciyev tərəfindən ələ keçirilməsinə dair məlumatlar əldə edilib. Bu kartları vermək lazımdır. Staj olsun, lazımdır. Milli kartı getirdim, tutalım, yığılırlar həyətə, yaşmadan alın. Yürüşünün 5-10 bir kartları verilir, onu getirdik, gecədik. Həmçinin William Aciyevin rayon ərazisində təmir tikinti, abadlıq işlərinə, habelə İmişli rayon icra hakimiyyətinin yeni inzibati binasının tikintisinə ayrılan dövlət vəsaitlərinin müəyyən hissəsinin müntəzəm nağdlaşdırılaraq mənimsəməsinə dair əsaslı şübhələr müəyyən edilib. Bizə verilən summanın 30%-ını buna rüşvət olaraq, avqat olaraq qaytarılmasını dedi. Axırıncı dəfə martın 25-də mənə sürücü zəng vurdu, Elçin adında, Şübəmanda yaşadığım evin qarşısında o pulu verdim.
sürücü elçine. 172 min manat. Bundan başqa William Aciyevin tabiçiliyində olan vəzifəli şəxslər vasitəsilə yerli icra hakimiyyəti və digər dövlət orqanlarının vəzifəli şəxslərindən, eləcə də rayon ərazisində fərdi sahibkarlıq fəaliyyəti ilə məşğul olan vətəndaşlardan müxtəlif adlar altında pul vəsaitləri tələb edərək almasına dair məlumatlar əldə edilib. Ümumşünə İnsan Nümayəndəliyi xoş olduq ondan. Keçən il yay aylarında gəldim Bakıya, William Aciyevi xahiş etdim ki, qardaşım işləmir, işsizdir, onu ora təyin olsun. Müştürayın icra başçısı William Aciyev 15 min pul tələb etdi. Mən də getdim qardaşımla məsləhətləşdim. Mən də gətirib 15 min pulu cəmi müsahibə etdikdən sonra qardaşım o vəzifəyə təyin oldu. Sahibkarlar və vətəndaşlar tərəfindən tikilişlərinə icazə ilə bağlı olan müraciətlər barədə rayon rəhbərinə məlumat vermişəm. Razılaşma olub və tikintiyə icazə işləri ilə bağlı sahibkarlardan müəyyən məbləğlər alınıb, icra hakimiyyətinə açısına təqdim olmuşdur. Mənim də yanımda olmuşdur vətəndaşlar və onların da bir hissəsi Əliyev Coşqun 300 hektar torpa sahəsi üçün 75 min manat, Şəliyev Elnur sənədləşdirmək üçün 15 min manat, Fərman Allahverdiyev 200 hektar torpa almağa görə hər hektarına 100 manat və təyinatın dəyişdirilməsi üçün sənədlərin hazırlanmasına görə isə 100 manat olmaqla 20.001 cəmilə ödəniş etdikdən sonra William müəllimin tapşırığı əsasında cəmilə ödəniş etdikdən sonra onlar sənədlər hazırlanıb təqdim edilmişdir. Dövlət Təhlükəsizliyi Xidmətində aparılan cinayət işi üzrə William Aciyev vəzifə səlahiyyətlərindən sui-istifadə etmə, mənimsəmə, təkrar rüşvət alma və vəzifə saxtakarlığı faktlarına görə Azərbaycan Respublikası Cinayət Məcəlləsinin müvafiq maddələri ilə təqsirləndirilən şəxs qismində cəlb olunaraq, barəsində məhkəmənin qərarı ilə həbs qəti imkan tədbiri seçilib. Hazırda araşdırmalar davam etdirilir.